Ay Nizaməddin müəllim, bilmirəm sizə hansı profildən cavab verim. Danışın. Verin, xahiş edirəm. Yox, siz danışın, xahiş edirəm. Ben daha özümle çok danıştım da, siz danışın. Bir Üslub, şey deyim, cazı verin bir halde ki sözü mənə verin. Siz, mən insanın sirrini bilmək için Allah ona imkan verir. Biri gözdü. Ve belki de ruhdu, ikinci deyil bir, gözdü. Yok, biri de dildi. Bizim Peygamberimizin hələ sözü vardı ki, danış görüm sen kimsin? İnsana bu qeyradı güvələr. Yani dil, yani bu da sen de söz mənasındadır da. İnsan sözle her şeyi fark edebilir. Şah İsmail Xətainin belə şiirini yazıca salıram. Söz var ki kestirer başı, söz de var keser savaşı. Baxır, dil harda neyi deyir? Bəli, bu bir dəfə başa döyürlərmiş. Baş da qayıdı dili döyürmüş. Deyir bir şey, bəs dil mənə niyə döyürsən də? Sən səfirəmsən. Deyir, mən sənin əlinlə səfirəmişəm. Sən yadda pis danışdın, qafaz mənim başıma deyir. Hər şey birbirine bağlıdır. İndi ona görə deyir. Hər şey birbirine bağlıdır. Amma istənilən halda bütün bunların fonunda, mənə gəlir ki, mərkəzində idarə edən ruhdur. Ruh güclü olanda insan bütün sahələrdə bəli özünü təqdim edə bilir. Biz proqramımızın istəsə də istəməsə də Nizaməddin müəllim axır dəqiqələrinə yaxınlaşırıq. Biz hələ çox görüşəcəyik. Çox edilməmiş söhbətlərimiz qaldı. Çox suallar var ki, cavabsız qaldı. Amma vaxtda da biraz təslim olmaq məcburiyyəti var. İstəyərəkdən ya istəməyərəkdən. Amma ümumiləşdirilmiş şəkildə bugün nəyi necə görmək istəyi var sizdə? Bir neçə fikirlə istəyirəm fikrinizi bildirəsiniz. Valla bu mən bayaq dedim ki, yəni həyat, insanlıq, yaşamaq, deyərəm, əlbəttə ki var. Mən bayaq dedim ki, bu gün bizim uşaqlarımız, gənclərimiz laf körpə uşaqlarını çox ayıqdılar. Baxçı uşağı demək olar ki, hər şeyi yaxşı bilir. Bizdən də bəzi yaxşı bilir. Bu yaxşı da yapistir Nizaməddin müəllim. Yaxşı tərəfi də var, amma... Var, yox, o bilsə yaxşıdır. Bilsə yaxşıdır. Və eyni zamanda, yəni, o şeylərdən biz danışmayaq. Məsələn, məni bugün gəncliyin tarihi düşündürür. Vaxtı ilə məşhur Amerika yazıcı John Steinbeck Amerikanın dövlət katibinə məktub yazmışdı. Ki, məni Amerika gəncliyinin tarihi düşündürür. Sonra o roman yazdı, Həyəcanlarımızın qışı. O roman Nobel mükafatı aldı. Yəni, bancı qardaş haqqında yazılmış bir romandır. Bilirsiniz, biz gənclərimizə xəyanətdən uzaq olmağı öyrətməliyik. Bugün ziyalı kimi bizim borcumuzdur bu. Onun üçün də siz çox əvvəl, çox gözəl başladı. Biz kitablarımızda həqiqəti yazmalıyıq. Rafiq Yusufoğlu adlı bizim uşaq şairimiz var, həm də yaxşı bir ədəbiyyatçıdır, elmlər doktorudur, Sumqayıt Üniversitesində işləyir. Onun bir bəndi yazmışdır, deyir ki uşaq atasına, deyir ata, mənə nağıl danış, içində yalan olmasın. Ata, mənə nağıl danış, kitabda olan olmasın. Bax, bugün açıq dünyaya açıq siyasətimiz var, dünyada gücümüz var və ən yaxşı cəhətlərdən birisi də olur ki, yalnızdadır, Avropa Şurasında Prezident İlham Əliyev ermənilərə və ermənipərəst adamlara dedi, Türkiyənin tənqid edən dedi ki, Türkiyə burada yoxdur, amma mən buradayam. Bu o demək idi ki, mən həmişə təkrar eləmək istəyirəm bu fikri. Biz dünyaya həmişə ümumi Türk kontekstində çıxanda qalib gəlirik. Təkləmməməliyik biz. Çünki bizim arxamızda böyük Türk dünyası var. Deyir, asidə vaxt mülk deyilsə də bəzən yükdür. İcazə verin, bu arzu nedir? Aslında vaxtınız olmasın Nizaməddin müəllim. Həmişə yazıb yaratmaq işində olasınız. Üzr istəyirəm. İşimdə olasınız. Üzr istəyirəm. Mən laf gənclikdən belə bir cədvəl qoymuşam. Birinci gün, ikinci gün, üçüncü gün, bazar günü istirahət vaxtı yazıram. İstirahət o dünyada. İnsan bir dəqiqə rahat olmamalıdır. Bayaq dediniz deyə, mən rahat ölüm düşmənimdir. Ben adam uzanıb rahat yerdə ölsə, o heç ölüm deyil. Doğrudur. Mübarizədə ölməlidir, əlində qələm. Doğrudur. Dostoyevski necə ölüb, bilirsiniz də? Bəli, bəli. Dostoyevski oturub gecə işləyirmiş, qələmi düşür stolun altına. Əyilib qələmi götürəndə sinəsindən qan açılır, ölür. Yəni qələmi götürməsə, o silahının dalıcan gedir. İnsan həmişə silahının dalıcan getməlidir. Doğrudur. Nazim Hikmət yazırdı da bir vaxtlar, yaşamaq gözəl şeydir, qardaşım. Bəli. Nizaməddin müəllim, yaşayın, yaradın. Çox sağ olun, Çinarə xanım.
Çox sağ olsun, mən bir-bir ayrıqda adını çəkə bilmirəm, amma ümumiyyən üzümü sizə tuturam. Bu instrumental dəyərli ansambl var olun. Gözəl bir nəğmə ilə də, orijinal bir nəğmə ilə də bitirəcəyik. Bəli, samşaçlar, əziz dinləyicilərimiz, deyirlər dünya elə bir labirintdir ki, dünyanın o başından bu başına getmək üçün, yəni varmaq üçün gərək bütün dünyanı gəzib dolaşasın. Bu mənada hər kəsin bu həyatda öz cığır yolu var, öz iz yolu var. İnsan var başlanğıcdan ayrılır, amma axıra gedib çatmaq üçün o qədər müxtəlif yeniliklərlə, hadisələrlə rastlaşır ki, başlanğıca qayıda bilmir. Bəzən adam elə gəlir ki, hər şeyini atamam qalır, yarımçıq qalır, amma əslində ömür yaşanıb. Hər halda yaxşı bir deyim var. Biz bu dünyanın axırına çıxa bilməsəydik, amma dünya hamımızın axırına çıxır. İcazə verin, həm də bunu bu sual şəkildə ötürüm, istər istəməz gəldi. Düşüncəmin Zəhmət müəllim, dünyanın deyir, o başından bu başına gedən, qaçan çərtkəmi çox şey görür, duyur, yoxsa daima Şamın ətrafında fırlanan, qövr edən, dövr edən pərvanə mi? Bilirsiniz, qısa, belə anlayış var. Dünyanı dərk etmək. Dünya dərk olunmaz. Hər öz müstəvisindədir. Müstəvisindən baxır, hər öz pəncərəsindən baxır. Yəni, biri var məna var, biri var məzmun var. Bunlar fərqli-fərqli anlayışlardır. Hansı sizə yarayırsa işinizə, o qismətiniz olsun. Biz deyilə də siz halını deyirik, özümüzə də salamat olmaq arzulayır, amma çox gözəl canlı bir ifa ilə. Buyurun. Buyurun Çınar xanım.